Herkese salam, kanalıma ve videoma xoş gəldiniz. Bundan əvvəlki videoda Temudan bir neçə materiallar, yeni stikerlər sifariş elədiyimi demişdim. İndi isə o materiallar gəldi və istəyirəm ki, sizinlə açım və göstərim ki, həqiqətdə, yəni necə görsənirlər, keyfiyyətlər necədir. Kargoyu açmağa başlamadan əvvəl sizdən kanalıma abunə olmağınızı xahiş edirəm. Mənə dəstək olmağınız mənim daha da motivasiya ilə video çəkməyim üçün çox vacibdir. İndi isə kargoyu açaq. Aşağıya buraya koyacağım ve buradan alıp yüzüyü gösterim. Burada ise yine de baxıram ki, qabağında yəni aldıqlarımın hansına nə qədər vermişəm, onu da sizə yenə də deyim. Əslində qiymətini deməyimə ehtiyac var mı bilmirəm, çünki qiymətlər də tez-tez dəyişir. Belə taxta muncuqlar aldım. Bunların hamısını sizə yaxından da göstərəcəm. Bunlar 16 mm ölçüsündədir və içində də 50 dənə var. Bu sadə muncuqlardır. Bunları normalda mən üstünü örərək hazırlayıram. Onlar üçün həqiqətən çox istifadə olunur. Bunlardan mən 2 paçka aldım. Bir dənəsində 50 dənə var, bir dənəsində isə 60 dənə var. İkisi isə 16 mm-dir. Belə taxta halqalar aldım çıngıraqlar üçün. Həmişə alıram. Yəni bir şey də qeyd etmək istəyirəm ki, deyə bilərsiniz ki, yəni bunu niyə Temudan alırsan, uşaq üçün təhlükəsizdirmi falan. Amma yəni mən araşdırdığım qədərilə Türkiyədən də məsələn alsam bunlar Türkiyədə Çindən gedir. Yəni onu mənə dedilər ki, bizdə də Çindən gəlir. Ona görə yəni bunlar %100 taxtadır. Təbiidir yəni ki, uşaq üçün ən təhlükəsiz materiallardan biri taxtadır elə. Burada da harda satılırsa onların hamısı da o materialları Çindən gətirir. Yəni ki, bu sualınızı da siz məni linçləmədən cavab verin. Belə halqalar aldım, taxta halqalar. 7 sm diametri var. Bunlar ən ideal ölçülərdir çıngıraqlar üçün. 2 dənə eynisindən aldım. Bunların içində 12 dənə var və ayrı yenə bir paçka yenə aldım. Bunda isə 10 dənə var. Bunun rəngi biraz tündür, bunun rəngi biraz açıqdır. Və yenə çıngıraq plastikləri. Belə göstərim. Bunların ölçüsü 24 mm-dir. Yəni çıngıraqlar üçün ən ideal ölçü budur. Bundan balacaları da var, biraz böyükləri də var, amma ən idealları bunlardır. 24 mm-dir. Və burada da yenə 20 dənə var. Burada da 20 dənədir, burada da 20 dənədir. Yəni toplamda 40 dənə sifariş verdim. Amma dediyim kimi bunlar da həqiqətən çox tez bitir. Çünki çıngıraqlar falan çox hazırlayıram mən. Artıq payız gəldiyi üçün telefonun keysini payız temalı eləmək istədim. Yayda daha çox güllü keyslərim var idi. İndi isə payız temalı keyslər aldım. Bir sizə göstərəcəm. Bu kirpilidir. Üstündə kirpi var. Yaxın çəkim eləyirəm. Bu da yenə kirpilidir. Çox şirindir. Burada da yenə yarpaq desenli bir keys var. Və ən son ən sevdiyim desen bal qabaq. Bal qabaq aşkına. 4 dənə keys aldım. Bunların qiyməti həqiqətən çox uyğundur. 3.50, yox 3.50 deyil əslində. Orada göstərir məsələn 3.50-dir. Mən öz telefonumun markasını deyək seçəndə modelini, məndə 16 Pro Max-dır. Yəni onu seçəndə qiymət ən baha olur. 5-6'ları arası verdim hamısına. Hamısına yəni bir dənəsinə 5-6 arası verdim. Toplamda 4 dənə. Bu payız sezonunda mənə full yeterli olacaq deyə düşünürəm. Bu makyaj çantası idi. Dəri bir şeydi. Biraz böyük görsənirdi. Belə bir şeydi. İndi yəqin ki, birazdan özümə gələr. İki hissəyə ayrılıb, amma bu altı açıqdır. Bunu sevmirəm, yəni belə bir şey sevmirəm. Amma əslində bu ortada, baxın bu da bir cib kimidir. Smeykası var və burada bir şeylər doldura bilərsiniz. Bu cəhətdən yaxşıdır. Sadəcə bu aşağı hissənin açıq olmağını sevmirəm mən çox. Dikişlər də gözəldir. Çox amatörcə və başdan sarma deyil, yaxşıdır. Amma qırıq gəlib. Bu hissəsi qırıq gəlib, ona görə heç açmayacağım bunu. Böyle iade eləmək üçün heç açmayacağım. Yaxın şəklini qoyaram sizə, amma bu beni üzdü.
Bu isə çox pisdir, yəni ki, belə qatlanmağa çox müsaitdir. Ona görə yəni qırıq gəlməyi də çox normaldır. Sadəcə bunu bir qutuda paketləsələr daha sağlam gələrmiş. Olsun, mən bunu geri iade eləyərəm, şəklini paylaşaram. İndi isə ən həyəcanlı olduğum ürünlər, ən sevdiyim ürünlər stikerlər və hədiyyə kartlarıdır. Belə bir hədiyyə kartı sifariş elədim, amma yanında belə ipi gələcəyini bilmirdim. Mən yəqin ki, ipi hər dəfə qoymadan başqa bir istəyirəm, başqa bir planlarım var, amma iplə də qəşəngdir. Yanına belə ip qoyublar, jut ip. Burada 48 dənə kart var. Belə də taxa bilərsiniz bu hissəsinə. Hədiyyə kartı kimi də qoya bilərsiniz. Əslində bu yuxarı hissəsini kəsib, sadəcə düz kart kimi də istifadə eləmək olar. Çox sərt deyil, baxın. Amma qəşəngdir, yəni. 48 dənə var burada. Və yenə kartlar. Bunlar amma qarışıqdır və payız stilindədir. Yəni payız desenləri var üstündə daha çox. Yenə ip var yanında. Burada da yenə 48 dənə var. 4 ayrı desen var və tam payız və balqabaq stili. Mənim ən sevdiyim. Sifarişlərdə həmişə paketləməyə çox fikir verirəm. Yəni ən əsas məqam məncə odur. Müştərilər əlinə alanda onu özünü dəyərli hiss edir məncə. Məncə siz də bir düşünün ki, sizin əlinizə deyək ki, bir ürün alırsınız və kargo sizə gəlir. Deyək ki, sadəcə belə bir şəffaf paketə qoyublar, sadə gəlir, yəni aldığınız ürün. Amma sizin üçün özəniblərsə və qeyri-adi eləyiblərsə, məncə siz özünüzü həqiqətən özəl hiss edirsiniz və xoş bir təəssürat bağışlayır. Ona görə paketləmələrə çox önəm verirəm. Belə bir yenə etiket aldım. Bunun da üstündə yenə vintage tarzı dovşan var. Rulo halındadır. Üstündə 500 dənə stiker var. Sifarişlərdə yenə çox xırda toxunuşlar eləmək üçün süper bir üründür məncə. Və stikerlardan davam edirik yenə. Bol-bol stiker aldım. Çünki həqiqətən çox sevirəm və artıq payız gəldiyi üçün biraz payiza uyğun bir şeylər almaq istədim. Payız tonlarında. Belə bir uşaq temalı stikerlardır. Oğlan uşaqları üçün olan sifarişlərdə xırda toxunuşlar eləmək olar. Amma üstündə qız desenlər də var imiş. Çox gözəl və çox fərqlidir. Mən indi o çıxan çirkin şeyləri çox başa düşə bilmirəm. Yəni uşağın dünyasında həmişə bu tərz masum görüntülər olmalıdır deyə düşünürəm. Növbəti stikerlar çiçəklərdir. Bunun fərqi yoxdur məncə yay, qış. Bunu həmişə rozet tonlarında olan sifarişləri gözəllik qata bilərəm. Çiçəklilərdə yenə 50 dənədir. Amma çox gözəldir. Yəni scrapbooking falan eləyənlər üçün idealdır və qiyməti də idealdır. 3 lari, 4 lari arası bir qiymət verdim buna. Keyfiyyəti də həqiqətən çox gözəl. Belə əmzik zinciri klipsləri aldım. Bunun içində 12 dənə var və bu taxta stili həmişə tez bitir. Məndə bir neçə dənə qaldı. Elə yaxşı gəldi çatdı. Bu dəfə dəliksiz olanları sifariş elədim, düz rənglər. Bu stikerlardan mən əvvəldə almışdım və rozi dovşanlı olan sifarişlərimdə və rozi tonlarda olan bütün sifarişlərdə demək olar ki, həmişə istifadə eləyirəm. Ona görə çox az qaldı. Mən də ki, tam bitməmiş yenisini aldım ki, yenə əlimdə olsun. Magnolia tərzi bir güldür. İçində isə yenə həmişə kimi 6 list var. Digəri isə tülpandır. Orada da yenə 6 list var. Və yenə əvvəldə sifariş elədiyim etiketlərdən biri olan dovşanlar. Bunu da göstərmişdim. Vintage tərzi. Çox sevirəm mən bu dovşanları və vintage tərzinə. Bu dovşanlar. Bunlardan yenə aldım. Çünki demək olar ki, çoxsunu istifadə elədim və stokladım yenə və həmişə stoklayacağım bir şey olacağını düşünürəm yenə. Müştərilər şəkildə nə görürlərsə həmişə onu istəyirlər və yəni ən xırda bir detay belə eyni olmasa mənlə buna problem ola bilər. Məsələn, içində 20 ədəd var. Bu da vintage. Bu videoda yəqin ki, neçə dəfə vintage dedim bilmirəm, amma çox sevirəm həqiqətən vintage tərzini. Bu da siçan stilindədir, dovşanların siçanı. Amma etiketlərin rəngi o qədər canlıdır ki, insan belə yemək istəyir bunları. Çox şirindir həqiqətən hamısı. Hər stildə çiyələk var. Çox gözəldir. Niyəsə mən həqiqətən bu dizaynları çox sevirəm. Mənə həqiqətən nostaljiyi hatırladır. Sanki yəni hansısa bir dövrdən qalıb,
hansısa bir dövrə aparır məni, amma mən o dövrdə heç olmamışam. Yəni belə bir hissiz yaşayırsınız bilmirəm. Yəni ki, sən o dövrdə yaşamayıbsan, deyək ki 80-lər, 70-lərdə, amma sanki səni oraya aparır, yəni o hissi sənə yaşadır. Bilmirəm. Növbəti bir ürün, yenə etiketlər. Yenə dovşan etiketidir. 48 dənəlik var, 96 dənəlik var və 144 dənəlik var. Amma qiyməti yəni elə 3 ları, 5 ları bu qədər ucuz olmadığı üçün mən sadəcə 48 dənəsini sifariş etdim. Hardasa 48 dənəsi 13 ları falandır. Yumuşaqdır, çox sərt deyil, amma çox gözəldir. Bütün sifarişlərdə istifadə eləmək olar. İndi isə çox vaxt keçmədən yeni illə bağlı etiketlər, stikerlər, belə şeylər sifariş eləməliyəm. Çünki artıq oktyabr ayı deyil ki, indi sentyabr ayıdır. Mən niyə isə artıq o qış sezonuna yaxınlaşdığımızı hiss edirəm. Amma vaxt çox tez keçir. İndidən mən artıq qış üçün, yeni il üçün hazırlıq görməliyəm. Həm ürünlə bağlı, həm belə paketləmələr olsun falan. Çünki burada yeni il çox şən keçirilir və gürcülər yeni ildə bütün maaşını hədiyyəyə verən millətdir. Ona görə indidən yeni il üçün hazırlıq eləməliyəm ki, sonra qaça-qaçda olmayım. Bilirəm ki, həqiqətən çox yoğun bir hədiyyə alma şeyinə girir gürcülər. Ona görə indidən hazırlıq eləməliyəm və növbəti sifarişimdə isə bunların yeni il dizaynında olanını axtaracağam ki, indidən hələ yavaş-yavaş hazırlıq eləyim. Çünki həmişə son ana saxlayıram, ondan sonra isə çatdıra bilmirəm. Sifariş isə akvarium üçün elə bir şey sifariş elədim. Akvariumu biraz gözəlləşdirmək üçün. Yenə akvariumum üçün 2 dənə dalğıc aldım. Bir dənə var idi və ikisini də yenə sifariş elədim ki, fərqli rənglər olsun və daha cıvıl-cıvıl olsun. Ondan sonra yenə akvarium üçün 1-2 dənə sifariş eləmək istəyirəm. Sandıq falan, xəzinə sandıq falan. Amma çox ucuz deyildi deyə bu dəfə almadım. Biraz simişlik elədim. Alacağım amma. Və yenə yenidən stikerlər. Kirpi stilində 50 dənə stiker sifariş verdim. Niyə? Çünki payız gəldi. Payız gəldi. Bunu hər cür bəlli etməliyik. Hər cür gözə soxmalıyıq payız gəldiyini. Bütün ruhumuzda hiss etməliyik onu. 50 dənə bir-birindən şirin, göbələkli, yarpaqlı, çox şirindir. Növbəti bir sifariş yenə kartlar. Bu kartların biraz açıq rəngini almışdım. İndi isə bu rəngini aldım. Bunun da yenə üstündə güllər var. Burada isə yenə 50 dənə var. Mən bunun arxası biraz sarımtıraq krem rəngini almışdım. Bunları daha çox, bunlar saç aksesuarları üçündür. Əgər elə scrunchie tərzi saç aksesuarları eləsəm, onlar üçün də istifadə eləyərəm. Amma mən daha çox bunları əmzik zincirinin ip hissəsinə taxaraq onu daha bir profesional bir işlətmə ürünü kimi eləməyə çalışıram. Növbəti ürünümüz belə gül formasında mumcuqlardır. Bir dənəsini 70 qəpiyə alıram. Amma burada bir dənəsi 49 qəpiyə. 50 qəpik deyək, gəldi. Sadəcə tək minusu odur ki, mən burada özüm alanda rəngini seçə bilirəm, amma burada seçə bilmirəm. Rozvinin 2 tonu var idi, amma sadəcə mənə ən tünd olan rəng gəlib. Növbəti sifarişim yenə stikerdir. Bunun içində 8 dənə list var. Digərində 6 dənə idi. Sadəcə digəri daha uzun idi. Bu isə qısadır. Daha çox payız tonları, yarpaqlar, göbələklər, bal qabaqları, bunlar var. Portakal karalyokdur bu. Xurma. Karalyok yox, xurma. Palamut da var, çox şirindir. Sincap, çox şəkər. Növbəti ürün belə sızıqlı mumcuqlardır, taxta mumcuqlar. Bunları mən həmişə çox istifadə edirəm, amma bunların böyük ölçülərini istifadə edirdim həmişə. İndi isə belə 16 mm boyunu almaq istədim. Ancaq biraz 16 mm deyil də, sanki 14 mm-liymiş kimidir. Biraz daha balacadır. Amma üstünə 13 yazılıb. Millimetr yazılmıyor, amma 13 yazılıb. Bəlkə də 13 mm-dir bu. İçində isə bunun 30 dənə var. Yenə yenidən bir stiker. Başqalarının kargolarından makyajlar çıxır, make-up çıxır. Mənim də bunlar. Amma çox sevirəm həqiqətən. Qələm, ruçka, dəftər. Bu
stiker çox sevirəm. Bunlar da yenə payız stilinə uyğundur və çox nostaljik geyiniblər. Geyimləri falan sanki belə dedektiv filmindən çıxıb gəlibdi. Tam payızda o kadrlar olur, yarpaqlar uçur, külək əsir, oradan bir adam paltosu ilə, şapkasıyla çıxır, nəsə. Tam o vibe verdi. Burada da yenə 50 dənə var. Növbəti sifarişim belə bir duvar stikeridir. Burada 3 dənə belə böyük stiker var. Yenə payız stilindədir. Tülkü kirpi. 3 dənə belə bir listdir və 20-nin 30-adır. A4 ölçüsündə deyək. Baxın, kirpi. Bunları düşündüm ki, oğlumun yatağının yan tərəf divarına eləyərəm deyə düşündüm. Bunlar istədiyimiz vaxt divardan söküləndi. Yəni heç bir zərəri yoxdur. İstədiyimiz vaxtda çox asanlıqla sökülür. Mən hətta oğlumun otağına boy ölçmə kimi bir stiker eləmişəm. Çox şirin olacaq və fərqli bir aura olacaq. Və ən sonuncu ürünüm bu davetsiz misafirdir. Mən bunu əslində səbətə atmışam, amma sonra çıxartmaq yadımdan çıxıb sifariş eləmişəm. Burada 400 dənə xırda dəniz qabuğu, aksesuarları var. Bununla bəzi əl işləri eləyə bilərəm deyə düşünürdüm. Bəzi şeyləri bəzəmək kimi, aynanın kənarını və ya qutuları bəzəmək üçün, xatirə qutuları falan. Sadəcə səbətə atmışdım. Amma yadımdan çıxıb o birisilərlə birlikdə almışam. Olsun, yenə də qıraqda dursun. Bir gün lazım olacağını düşünürəm. İçində fərqli maraqlı şeylər var. Sadəcə çox xırdadır. Yəni mən bu dərəcə xırda olduğunu düşünməzdim. Deyirdim ki, 400 dənə dəniz qabuğu aksesuarları var. Amma çox olacaq deyə düşünürdüm. Amma elə olmayıb. Çox xırdaymış. O dediyim kimi, yəni gələcəyə doğru bunlarla bağlı bir planım var. Amma indi yox. Belə, sifarişlərim bu qədər idi, amma bugün yenə material sifarişi vuracağım. Aldıqlarımın da hamısının yerləşdirməyini sizinlə birlikdə eləyək. Hansını haraya qoyuram. Hətta aldığım xırda stikerları kitabça almışdım, onu da sizə göstərmişdim. Onun içinə qoya bilərəm. Məncə çox gözəl olar və əlin altında praktik olar. Materialları yerləşdirəcəm. Bu belə doldu, bu yerləşmir, bunu kənara qoyacağım, sonra boşaldıqca buna dolduraram. Sabahdan çəkdiyimi düşünürdüm, amma çəkmirəmmiş. Bu qalanları da və belə xırda aksesuarları da bunun içinə qoydum. Bunların bir hissəsini ifadə elədiyim qutuya qoydum, qalanını isə buraya qoydum. Bir müddət rahatam, yəni ki, var. Bunu da elə buraya qoydum. Bu səbətə. İndi sırada belə stikerlarım və kartlar var. Sizi bura qoydum ki, yaxından görəsiniz. Bu sürmədə belə bir şey var. Kartları bunun içinə qoyuram normalda. Burada da skoçlar falan var. Belə desenli bir skoç var. Gül desenli. Bunu daha çox scrapbooking falan eləyənlər üçün yaxşıdır. Bu indi yeni aldığımı da buraya bir yerə qoyum. Belə. Bu aşağıdakı sürmədə də. Burada sxemalar üçün olan dəftərlərim var. Bir neçə, burada da yenə stikerlərdir. Markerlar və simli qələmlər var. Sifarişlərdə bəzən not falan yazanda fərqli görünsün deyə bunları da yazıram. Mənim bu stil şeylərim çoxdur. Amma hərəsi bir dərədə. Onları da bir gün yığışdıracağam. Burada da biraz qarışıqlıq olmasını istəyirəm. Çünki iş görəndə həqiqətən rahat olmalıdır mənə. Bunları göstərmişdim məncə sizə. Stiklərdir. Limon formasında və belə pomidor formasında. Qısa məlumatları buna yazıram. Müştərinin telefon nömrəsi deyək, qısaca adresi buna yazıram. Belə. Burada da əvvəl aldığım stikerlər var. Ramışkalı, lavantalı. Bu az əvvəl göstərdiyimdir. Bu azalıqdır indi məndə. Əvvəl də almışdım. Və yenə bu, baxın, bunu çox istifadə edirəm deyə. Bu artıq hərsə bitmək üzrədir. Yenə aldım bundan. Və qırmızı rəngli, qırmızı rozalı. Bunlardan da yenə istifadə edirəm. Bura qoyum. Bu stikləri də buraya qoyacağım. Burada da sxema dəftərlərim var.
Bu əvvəldən qalan bir kartdır. Bu da belə stikerdir. Bunları alt aşağı koyun, çox istifadə olmadığı üçün. Aldığım bu list şəklində stikerləri da yenə qoyum. Hətta bunları lap aşağı qoyum ki, stokda olanlardır. Onu da belə qoyaq. Burada belə yodalı bir hədiyyə kartı var. Bunlar saç aksesuarları üçün kartlardır. Bunları ayrı bir yer tapmalıyam. Yer yoxdur artıq, yəni nə evə sığa bilmirəm, nə iş olaraq. Bura artıq ev deyil. Evlikdən çıxdı, amma tam iş yerdə ola bilmir. Ki ortada qalmışıq. Araftayız. Belə. Əslində bu xırda stikerlər də belə paketə qoysam daha dərli toplu olar. Bunları əslində kitabçaya qoyacağım. Bunları bir yerləşdirəm. Bu saç şeyi üçün dediyimdir. Əvvəl bunu eləmişdim. İndi bunları da bunun yanına qoyum. Of, çox uzatmaq istəmirəm. Sonra editləyəndə o qədər uzun olur ki video. Dəhşət uzun olur və çox əsəbləşirəm onda. Bunu da aşağı qoyaq. Hamısını aşağı qoydum. Saxladım. Qoydum ki burada rahat görəsiniz. Amma ön kamerayla çəkdiyim üçün görüntüyü tərs tərəfə çevirə bilər. Bir ara baxacağım görüm bunu düzəldə bilirəm ya yox. Bütün stikerleri taktım. Şimdi birlikte baxaq. Bu qədər. Burada hələ də var hardasa bir 10 dənə vərəqimiz var. Baxın, yeni dalğıçlarımı da qoydum. Biri bu, bir de bu mavi. Bu var idi. Ve bu. Bu yine tam istediğim kimi durmur. Aşağı bərkitdim. Biraz əlimi salmaq istəmirəm. Beğendiniz mi? Yeni arkadaşlarınızı sevdiniz mi? Bıdıklar. Bakın oğlumun otağında tam bura duvar üçün stikerlərdə boy ölçmək üçün belə eləmişdim. İndi bu stikerləri bu yatağın arxa duvarına eləmək istəyirəm. Baxın, bunu da birlikdə dikmişdik. Burada da ışıkları var. Bu stikerləri oraya yapıştırırım.
da elədim. Çok güzel oldu bence. Yani en azından sade duvardansa da çok farklı bir vibe oldu. Şurada açak. Hatta perdeyi örtüm biraz karanlıkta. İyice görseniz bakın. Bakın. Bence güzel oldu. Görək Adem de beğenecek mi? İndi isə yatağına fərqli stildə yastıqlar dikmək istəyirəm. Ayıcıq, tülkü, nə bilim dovşan və buraya bir adyal eləmək istəyirəm. Fərqli bir stildə adyal eləmək istəyirəm və ya satın da ala bilərəm. Bilmirəm, hələ ki fikirləşirəm. Yəni burada bir ürəyimə yatmayan detaylar var. Üstünə pərdə almaq istəyirəm bu baş hissəsinə yatağımın. Belə. Amma genel olarak pis değil. Sadece bir eksiklik var. Bunun başka stillerine de bakacağım. Görək. Başka ne stillerinde var. Bakın bunlar çok asanlıkla sökülen stikerlerdi. Yani hiçbir şey olmur duvar için. Çok güzeldi. Videomu sona kadar izlediğiniz için teşekkür ederim. Mənə destek olmak için videolarımı beğenip kanalıma abone olsanız çok sevinirim. Bir sonraki videolarda görüşərik. Hələlik.